Bugün Kənd Təsərrüfatı Naziri İnam Kərimov Şəkidə vətəndaşları qəbul edib. Balakən, Zaqatala, Qax, Şəki və Oğuzdan 100-ə yaxın sakin qəbulda iştirak edib. Vətəndaşlar əsasən fermerlərə güzəşli kreditlərin verilməsi, kənd təsərrüfatı texnikası və təsərrüfat suyu ilə təminat, ixtisasa uyğun işlə təmin olunma və digər məsələlərlə bağlı müraciət ediblər. Nazir müraciətlərin hər tərəfli öyrənilməsi və qanunvericiliyə uyğun tədbirlərin görülməsi üçün Nazirliyin müvafiq strukturlarının rəhbərlərinə tapşırıqlar verib. Vətəndaşların müraciətlərinin bir qismi yerindəcə həllini tapıb. Qaldırılan digər məsələlər isə araşdırılması üçün nəzarətə götürülüb. Kənd Təsərrüfatı Naziri İnam Kərimov jurnalistlərin suallarını da cavablandırıb. Nazir son günlər pambıq sahələrində baş verən zəhərlənmə faktı ilə bağlı açıqlama verib. İnam Kərimov məsələnin ən yüksək səviyyədə araşdırıldığını, bu cür halların təkrarlanmaması üçün bütün lazımi tədbirlərin görüldüyünü qeyd edib. Bildiyiniz kimi, pambıqçılıq sahəsi kimyəvi maddələrin tətbiqini zərur edir. Bu, texniki bitkilərdir, şərtdir. Amma burada ən əsas məsələ təhlükəsizlik qaydalarına, tətbiq qaydalarına ciddi riayət etməkdir. Və bu riayət etmək öhdəlikləri də məhz özəl təşkilatlar, özəl fermerlər üzərinə düşür ki, onlar fermerləri sahələrə çıxartdıqda bu təhlükəsizlik qaydalarına ciddi formada əməl etməlidir. Yəqin ki, tezliklə bu deməli, cinayət işinin nəticələri məlum olar. Sizlər də, bizlər də həmçinin bu barədə məlumatlı olar.